18-ci dua. Çatınlığı həll olunduğu və ya hacəti tez qəbul olduğu vaxt İmam Əli əleyhissalamın etdiyi dua. İlahi, qəzao qətəri və bəlaları məndən uzaqlaşdırdığın üçün sənə həmd olsun. İlahi, mənə bəxş etdiyin bu dünya salamatlığını Rəhmətdən mənə düşən yeganə pay qərar verməki məhəbbət bəslədiyim bir şey mənim bədbəxtliyimə və mənə xoş gəlməyən bir şey başqasının xoşbəxtliyinə səbəb olsun. Əgər onunla gündüzü gecə və gecəni gündüz edəcəyim bu salamatlıq daimi bəla və ağır günah yükünə səbəb olacaqsa Onda mənim baramda təxirə saldığını önə çək və önə çəkdiyini təxirə sal. Çünki sonu fəna ilə qurtaran şey çox azdır. Lakin sonu əbədi olan şey isə az deyil. Məhəmməd və onun əhl-i beytinə salavat göndər.